Kimin için filyal açacak? Özü için. Onu kasıp balalar alıp, o eli kasıplara da kısmet olsun. Gazilerimize, şehitlerimizin anasına, bəxşiş kimi elib onları versə daha gözəl olar. Prezident nə deyir, düz deyir. Şurada sərhəd var, bir gömrüyü, regional mərkəzi olsun. Ölkənin böyüyü var, böyüyü də qulaq alsınlar. Bu təklifi indi desəm, yəqin ki, mənim kimi indi Azərbaycan xalqı da güləcək. Orada döyüşən, şəhid olan, qağacı olanlara birbaşa hürmətsizlik olar. Verəcək göyşəndir torbağın daşın, dumanlı dağlardır həyat yoldaşın. Ən yaxşı, ən gözəl sözü bütün xalqa əyan oldu ki, hər kəs öz yerini bilməlidir. Vəzifəsindən asılı olmayaraq, nazirdir, nazir müavinidir, hər kəs. Hər halda prezident, prezidentdir, dövlət, dövlət. Məmurlar öz yerini, yerlərini bilsinlər, öz işləri ilə məşğul olsunlar. Bir də mən Şuşanı mədəniyyət paytaxtı elan eləmişəm. Məmurlar paytaxtı elan eləməmişəm. Bizim prezidentimiz nə deyirsə düz deyir. Biz ancaq prezident tərəfdarıyıq. Məmuruz adam sözünü danışır. Prezidentimizin sözü bəli, bütün xalqımızın, millətin çox xoşuna gəlir. O prezidentimiz nə deyirsə düz deyir. O torpaq bu xalqındır, bu cəmiyyətindir, Azərbaycan vətəndaşlarındır. Rəy sorğusu aparsaq, bu dəqiqə hamı deyəcək ki, məmurlarda orada vapsi yaşamaq ixtiyarı yoxdur. Nə səbəbdən yaşasın ki? Hansı məmur, heç bir məmur oğlunun hansı birinin övladı orada qan tökdü? Hamısı kasıb təbəqən, kasıb balaların övladları orada qan tökdülər. Mərkəzi bank insanlara xidmət göstərir ki, orada filial açsın. Kimin üçün filial açacaq? Özü üçün. Ki gedib orada otursun, yaxud da ki gedəndə bunun bir iqamətgahı olsun, şəraiti olsun, ora bir pullar xərclənsin və insanların buna hansı xeyri dəyəcək? Heç bir. Gedirik Qəbəliyə, gedirik Şamaxıya, başqa yerlərə gedirik. Hər tərəfi çəpərlənib, hasarlanıb, yəni mənimsənib də. Şuşa elə bir yerdir ki, mədəniyyət şəhəri elan elədi və orada bütün şəhid olanların, qazi olanların qarşısında hər bir insan şuşa addım qoyanda birinci onları yada salıb baş əyməlidir. Orada da məmurların birinci ora gedib hasarlamağa və yaxud nəsə tikmək üçün özün heç bir haqqı yoxdur. Məmurların gözü doymur, indi duvardan avaqsa yəqin ki,